Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda avtobusların maneəsiz hərəkətinə nail olmaq üçün ayrıca hərəkət zolağının salınması istiqamətində işlər davam edir. Ötən ay Bakı-Sumqayıt yolu üzrə hər iki istiqamətdə avtobus zolağı çəkilib. Məqsəd magistral yolda pik saatlarda sıxlıq zamanı vətəndaşların rahat mənzil başına çatmasını təmin etməkdir. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib, artıq paytaxtın bəzi küçələrində Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin avtobuslar üçün ayırdığı zolaqlara rast gəlmək mümkündür. Həmin zolaqlar sırf avtobusların hərəkəti üçün nəzərdə tutulub və şəxsi maşınlar zolağa daxil olduğu zaman qanunla məsuliyyətə cəlb edilir. Bəs sürücülərin günün müəyyən saatlarında avtobus zolaqlarına daxil ola bilməsi barədə qanun var? Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru, polis mayoru Araz Əskərli referans AZA açıqlamasında bildirib ki, müəyyən vaxt ərzində bəzi avtobus zolaqlarından istifadə etmək mümkündür.